Muğənniz Aygün Mahmudova dünən dünyasını dəyişən Hacı Şahin haqqında paylaşım edib. O, şəxsi Instagram hesabında Hacı Şahinin fotosunu paylaşaraq bu sözləri qeyd edib. Ölüm haqqdır, dünya fani. Hamı ölümə dadacaq. Bu sözləri atamın huzurunda mənə dediz. Siz çox savatlı, mükəmməl insansınız. Haqqınızda yalnız ən yaxşı yaza bilərik. Sizi hamı çox sevirdi. Bu məhəbbəti böyükdən kiçiyə kimi özünüz qazanmışdınız. Çox pis olmuşam. Allah sizə rəhmət eləsin. Qeyd edək ki, Hacı Şahin Həsənli dünən səhər saatlarında 48 yaşında ürək tutmasından dünyasını dəyişmişdir.